Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Fox TV ekranlarının sevilen gençlik dizilerinden olan Tozlu Yaka dizisinin başrol oyuncusu Ahmet Haktan Zavlak'tan yeni fotolar geldi. Haktan birbirinden karizmatik görüntülerini Instagram hesabından hayranlarıyla paylaştı. Həmin görüntülər izləyicilərin marağına səbəb oldu. Paylaşma qısa zaman ərzində çox sayda bəyəni və şərh gəldi. Sözü gedən karizmatik görüntüləri sizlərə təqdim edirik. Buyurun, izləyin.